Salam əziz gəncəllərimiz. Siz Gəncə şəhərində Novostroykada təzə tikili binada, 12 mərtəbəli binanın 10-cu mərtəbəsində ideal bir təmirli evlə tanış edirəm. Ev də prospektdə yerləşir, gördüyünüz lifin yanıdır. Ev satılır. 24 kvadrat metrdir. İnşallah çıxaq tanış olar. Ha, gördünüz kimi çıxdıq liftdən. Deməli gəldik 10-cu mərtəbədəyik. Evə budur, evlə tanış olaqım. Evin giriş qapısıdır. Yaxşı. E, Ev gördüyünüz kimi 3 otaqdan ibarətdir. İdeal bir təmirli, bu evin xonasını birincisi tanış eləyeyim. Bu evin xonası, köhnə mebel qalacaq evin içində. İdeal bir təmirlidir. Mədan balkonumuz çıxışı var. Və bütün iç balkondur. Buradan da şəhər mərkəzi yeri görünürsüz. Keçən otaqlarla səviyyə-bi tanış edeyim. Bu da bir yataq otağı. İdeal həqiqətən ideal bir yataq otağıdır. Sonra burada gördüyünüz bu da şkaf yığılıb, şkaf da qalacaq. Onu yəni, bahalı materiallarla yub bu işqaf. Sən şərh edim. Dol bir də bir şeylər var. Bu başının hərsinin. Tanış edim sizə. Və burada da bir otaq var, sağ tərəfdə yataq otağıdır, gördüyünüz kimi ideal təmirli, gözəl bir avradır. Bura da salon otağıdır. Evin Otaqda gördüyünüz kimi kondisioner də qalacaq. Ev çox gözəl bir avradadır. Çox şükür evdə yaşayış olur, təmir olunur, hər şey yığır, o evdə yaşayış olunur. Burdan da girəndə düz, düzünə hamam var. Gözümüzə qapıdan girəndə onun məqburları beş qapı var, qıraq da. Bunlar hamısı qalayaq yerində, görünüzün. Bahalı materiallarla yığılıq olan hamısı. Su tanışıiyim. Qalayaq quruluşu tam təmizdir. Tam ideal. Dur tamam amma da. Hamamıdır. Qapılar da çox bahalı bir qapılardır. Yəni nəzərimizə çatdırım, evdə istifadə olan materialların hamısı xarici ölkələrdən gəlir. Yəni Baş gedirim bu ev. İdeal vəziyyətdə, evin qiyməti 140 min Azərbaycan manatdır. Razılaşma da var. Allah xeyir versin, alana da, satana da inşallah. Buyurun. Nə sualınız olsa, birbaşa yaza bilərsiniz. Məmnunətə qoyacam, nəmədə yaza bilərsiniz. Sağ olun, var.